Erkan rayonunun Hatoblar kəndində həyat yanı ev satışa çıxarılır. Yol tərəfdən kubik daş ilə hasar alınmışdır. Torpaq sahəsi 35 sotdur. İçərisində cürbəcür bar verən iri meyvə ağaçları var. 20 tona fındıq ağaçları var. Kubik daşdan hörülmüş su hövzəsi var. İki tərəfdən evin suyu gəlir. Xatı çəkilmiş, işi xatı çəkilmiş. Arxada gördüyünüz kimi zapa su kəni var. Evin birinci mərtəbəsinin girəncəyində açıq zaldır. Evin uzunluğu 18 metrin 10 yarımadır. Yekə bir evdir. İsti soyuq su, kanalizasiya kartları qoyulmuşdur. Patoloku yığılmışdır. Yenə girəcəkdə safeway dəmir qapıdır. Sabahlı tahtasından yığılmış pilakənlərdir. İkinci mərtəbənin də girəcəyində iri qonaq otağıdır. Tavanı abşivka tahtadan yığılmışdır. Kütayla plastikdir. Girəcəyin sağ tərəfində mətbəxtdir. Qeyd etdiyim qazı, suyu, işığı istəkaldadır. Hamamı ayaqı olsun tam təmirlidir, kapir mətlaqlıdır. Hal-hazırda evdə yaşayış yoxdur. Qonaq otağından əlavə 3 dənə yataq otağı var. Arxa tərəfə də pəncərlər qoyulmuşdur. İkinci yataq otağına aboyu poluyan laklanmamış. Malarka işləri var burada. Üçüncü qonaq otağı genişdir. Qeyd etdiyim üçün bu iki yataq otağında malarka işləri qalmışdır. Qapıları meşə materialdır, şabaldı ağacındandır, yəni şabaldı taxtasından qapılar istənilmişdir. Girəcəyin pilakənindir həmçinin. Qeyd etdiyim kimi 35 sot torpaq sahəsi var. Tam 2 mərtəbəli bir evdir. Kubik kərpiçdən tikilmişdir. Qiyməti 70 min manata təklif olunur. Bu ofisimiz Seydar Aliyev prospektində yerləşir. İki mərtəbəli binanın birinci mərtəbəsidir. Heydər Aliyev prospekti 61 nömrəli binadır. ...17 ildir bu işlə fəaliyyət göstərirəm rəsmi qaydada. Kiraya müqavilələri, beh müqavilələri, yəni peçatlı ştamplı. Pesatınız, ştampınız
nəzarət kitabçamız. Hər bir sənət rəsmiləşdirilir. Əmlakınızın saçında gecikmələr varsa, bu ofisə müraciət edə bilərsiniz, gördüyünüz ofisə. Hər bir gördüyüm işin cavabdehliyinə özüm cavabdeyəm. Satışa qoyulan hər hansı bir əmlak bazar qiymətlərinə uyğun gələrsə, tez bir zamanda əmlakımızı bizim vasitəmizlə sata bilərsiniz.